Avqustun 25-i və 26-sında Bakıda başvurun yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Arabi gücündən şimal-qərb küləcək. Küləyin maksimal sürəti 15-18, bəzi yerlərdə 20-23 metr/saniyədə güclənəcək. Havanın maksimal temperaturu 27-31 dərəcə isti olacaq. Bölgələrdə də əsasən yağmursuz hava şəraiti proqnozlaşdırılır. Lakin gündüz saatlarında bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimal olunur. Şərq küləcək. Havanın maksimal temperaturu Aran rayonlarında 33-38, dağlıq ərazilərdə isə 20-25 dərəcə isti olacaq.